İmam Hasanə (ə.s.) can verəndə ağlıyırdı. Eşitməli sözlərdi bunlar. Edidlər e ki, yəbənə Rəsulullah, siz niyə ağlıyırsınız? Siz ki 20 dəfə piyada hədsə getmisiniz, 3 dəfə malınızı. Onlar İmamə səni tanımırdılar. Elə bil ki İmamə sənin fəzilətidir bunlardır, bu şeydir. Cəhədsə getmisən falan. Hər halda siz də yan yəni Allahın həccətisiniz də belə demək lazımdı. İndi bunlar belə mənəfətlər çatdırırdı belə desinlər. "Bəs siz niyə ağlıyırsınız?" Dedi ki, "Əbki lixisləteyn, iki şeyə görə ağlıyıram." lə firaqin əhəbba dostlardan ayrılıram. Bir-birizə baxanda dostlar bir-birinə burda. Qədirinizi bilin çünki biz ayrılacağıq bir-birimizdən. Hamı-hamıya -ha baxanda desin, onda mərhəmət olacaq. Bir gün mənim yəni mən olmayasam ya bu. Düzdür sonra görüşəcəyəm, bir müddət ayrılacağıq. Bir-birimizin qadrını bilək. İkincisi və havlül muttaliə və bu havlül muttali sözünü yadda saxlayın. Bu bir termindir pulu mətli nədir mətli sözü ittila sözündəndir ittila yəni məlumat